Ermənistan ordusu özünün 20-ci əsrin 80-ci illərinə aid texnika və silahları ilə Azərbaycanın 21-ci əsrə aid silahlara məxsus yüksək döyüş ruhu və başlayan işi sona çatdırmaq niyyəti olan ordusunu dayandıra bilməz. Editor TV xəbər verir ki, bu barədə Rusiya mətbuatı yazır. Qeyd olunur ki, Azərbaycan Dağlıq Qarabağda parlaq qələbə qazanıb. Ermənistan isə məğlub olub və onun Qarabağdan çıxması an məsələsidir. Aradakı fərqi ortaya çıxaran əsas amil müdafiə planlaşdırılmasına yeni yanaşma, idarəçiliyi və kəşfiyyatın, o cümlədən kosmik kəşfiyyatın keyfiyyəti, havada üstünlüyü hava hücumundan müdafiə sistemlərinin məhv edilməsi taktikası olub. Ermənistan artıq 700-dən çox hərbiçinin həlak olduğunu açıqlayıb. Bu yaralılar da nəzərə alınmaqla erməni döyüş bölmələrinin qüvvəsini itirdiyini göstərir. Həm də onların pilotsuz uçuş aparatları probleminə qarşı həlli yoxdur. Azərbaycan təkcə dronlarda deyil, həm də döyüş əməliyyatlarının planlanmasında və idarə olunmasında üstünlüyə sahibdir. Şəxsi heyətin ruh yüksəkliyi gözə çarpan dərəcədədir. Azərbaycanlılar mümkün olan hər yerdə irəliləməyə çalışır. Əli Abuzər, Editor TV.